Nurhane. Kızım. Hazırlaş gelir evimize. Bəsdir burada qaldı. Halda qalasan necə lazımdır baxacaq. Gəl. Nadirəm, getmək istəmirəm mən. Burax məni. Əkşi bir dəqiqə deyən, bu nə rəftar edirsən uşaqla, hə? Bu nə cür rəftar edən, hə? Gözümün qabağında edirsən, hə bunu? Sən görmürsən mən onun üstündə necə əsirəm? Az ağıl öyrətmə mənə. Gəl düş qabağıma. Güzar xala, nə olur buraxma məni, istəmirəm. Əkşi, burax görmə. Nə danışıqdır, danışırsan mənimlə. Mən sənin əminəm. Əmi boyda daş düşdü sənin təpəbə. Nə əmi, nə əmi? Əmi belə rəftar edir uşaqla, əmisini yox bir. Nə qatdım sənə özünə? Gəlin mənim də özüm bilərəm. Sən get o yetimçələrin dərdini çəkinə. Nadir. Gəlin mənim evimdə qalmalıdır, nəvəm də mənim evimdə böyüməlidir. Əşi, deyən gəlin. Mən başımı xarab eləmə. Bu sənin gəlinin zadın deyil. Oktayla bu neçin nikahı yoxdur. Nə danışırsan sən? Gəlin edir. İndi yadıma düşüb gəlin. Onu qatma bura. Bəlkə uşağı da inkar eləyəsən, hə? O mənim nəvəmdir. Oh, nəvə dəndir bilən çıxıb bu. Nəvə. Nadir, elə gedirsən burdan gözüm səni görmür. Yoxsa Allahın olsun polis çağıran. Sürə-sürə apararlar səni. Yəni, çıxlara.